Və sonra da deyirlər ki, gecikirik. Vaxtımız yoxdur. Xanımları özümə cəlb edirəm. Hörmətimlə. Mən tanış olmaq istərdim. Messini. Bilmək istərdim ki, ilişdim. 10 keç sonra cavablandırıram. Həmişə mənimlə olan 3 əşya. Telefon, geyim, bir də saat olar. Instagramda sonuncu dəfə like etmişəm. Dostumu. Uşaqlıqda izləmişəm. Tom Jerry. Ən yararsız əşyam. Naskı deyir Maksim. Özünü tanınmış hesab edirsən? Çox az, bir balaca. İlk sevgilinin adı? Qalsın. Gülandam, ölüm. Ən son oxuduğum kitab? Reislər üzərində uzanmış adam. Bakıda sevimli məkanım? Yəqin ki, yaşadığım rayon olardı, Yasama rayon. Əsas kişi xüsusiyyətləri? Doğruluq, düzgünlük, səbir. Əsas qadın xüsusiyyətləri? İncəlik. Hiss olunur ki, evlidir, bax. Dünyanın ən möhtəşəm səhər yeməyi? Qlazok. Məni ilhamlandırır. Azarkeşlərin dəstəyi. Yox, sən neynəmək istəyirsən? Mənə bir abrə eləmək istəyirsən? Sevdiyim aktrisa. Firəngiz Mütəllimova. Qadın ondan ən gözəl kompliment. Gül vermək, gülləri utandırmaq. Allah bağla, Tuqlayevdir nədə onunla. Mənim sahib olduğum ən qürur verici şey. Azərbaycanlı olmaq. Məni özümdən çıxara bilər. Haqsızlıq. Əsəbləşəndə mən. Bəzən çox pis oluram. Çox əsəb oluram, amma daha tez də keçir də bu əsəbliyi. Gizli istedadım. Qəssabam da. Çobanlıq. Ən pis xasiyyətim. Bəzən səbirsizlik. Ən pis vərdişim. Gec yatmaq. Təhsilim. Orta. İlk işim. Xırda biznes. Mən hər şeyi satırdım. Bulku, mulku, semçika, belə. Maroşna yox. Paldenikim yox idi. İlk maaşım. Bir şirma. Mənim playlistimdə ilk mahnı. Anadır arzulara hər zaman Qarabağ. Anadır arzulara hər zaman Qarabağ. Danışan dil dodağım çək aman Qarabağ. Mənim menyumda yoxdur. Çox yağlı yeməklə. Boş vaxtımda. Kitab oxuyurum. Xanıma ən yaxşı hədiyyə. Onu sevmək olar da. İdman. Həyat tərzim. Film. Bəyin oğurlanması. O əjdaha. Xarşıda yenə peyda olur. Sənə əjdaha alalım. Evdə ən çox olduğum yer. Divan. Maşınım. Hyundai. Reklam oldu, qaytar. Qaytar. Ev ünvanın. Yasamal. Şəfaət Mehdiyeva. Mən heç vaxt yoxlamamışam. Maksimal sürəti. Mənim evimdə yoxdur. PlayStation 1. Mənim evimdə var. PlayStation 4. Mənim səhərim açılır. Budinliklə. Ala boğ, yaxşı, ala boğ. Ən çox işlətdiyim söz. Salam. Dünyanın ən romantik insanı. Özümü də görürəm orada, ancaq. Bacarmıram. Son vaxtlar qol vurmağı da bacarmıram. Instagramda blok etmişəm. Danışığım bilməyən insanlar. Borc almışam. Atamla. Uzun müddətdir istəyirəm. Xaricdə oynama. Paxıllıq etmişəm. Paxıllıq deyiləm mən, ancaq prinsipiallıq etmişəm. Ən böyük silahım. Sakitliyim. Azarkeşlə dalaşmısan. Bəli. Oteldən oğurlamışam. Mən götürsəm ancaq şey götürərdim. Dırnaq tutan. Mənim evim. Gözəl. Sonuncu dəfə Google-da axtarmışam. Bir layihə var idi, yaşayış layihəsi. Onu axtarmış. Maral dairgizini axtarmış. Deyim, onu yazılsın oraya. Onu nə inirdi? Mənim arxivinə baxmaq istəyirəm. Boyu neçədir? Demirəm, sirqan. 1.71. Çəkin. 70 kilogram. Like edib sonra geri almışsan. Hə, o qədər. 8x9. 8. 72. Qarşılıqsız sevgin olub? Olub. Əsmər yoxsa sarışın? Qaraşın. Davadan qaçmısan? Qorxumuzdan deyil, ədəbimizdən qaçmışıq. Hansı mahnı heç vaxt evdən düşməyəcək? Nazəndə sevgilim. Kim dadlı bişirir? Akşin usta. Başqasının adı ilə sosial şəbəkə açmışsan? Açmışam. Adi bir ad qoymuşdum. Yəni belə insan adı deyil. Daha rahat olurdu orada. Qara Qarayevin Instagram adresi. Qara official. Atalar sözü. Ev yıxanın ev olmaz. Neyim ağlıma o gəlmir. Qanun pozmusan? Bəli. Məşqə keçkəndə nə olur? Üzr istəyirəm. Sonuncu dəfə nə vaxt və nədən mərc etmişsən? Juventusun oyunda, bir də Barcelona'nın oyunda mərc etmişəm, sağ olsunlar. Boşluyam. Azarkeşlə sevgi münasibəti yaşamısan? Yox. Sevgilin görməsin deyəsə hissləri silmisən? Belə ciddi bir münasibət, yəni sevgilim olmayıb, bu hisslərlə bağlı bir fikir deyə bilmirəm. Axırıncı dəfə qızla necə tanış olmuşsun? Uzun müddətdir, yəni tanış olmuram deyə. Aparım bunu burdan. Onlar mənlə tanış olurdu. Xoruldayırsan? Hərdən. Yorğun olanı. Sonuncu dəfə nə vaxt çörək almışsan? Dünə. Çörəyin qiyməti neçədir? 20 qəpikdə var, 30 qəpikdə var, 50 qəpikdə var, fərqlidir. İngiliscə bildiyin 3 söz. Hello my friend. Hansı dildə danışmaq istərdin? İngilis, rus və ispan dillərini bilmək istəyirəm. İnternetdə qızla tanış olmuşsan? Bəli. Haqqında eşitdiyin ən maraqlı yalan? Qara Qarayevin nəvəsidir. WhatsApp-da ən çox istifadə etdiyin smiley? Meymun smiley-də belə gözümü yumdum da göstərdim sənə. Sevgilinin adı? Yoxdur. Ürəyində qalan söz. Bəstirin.